Salam hörmətli tamaşaçılar, dünyaya baxışda sizinlə mən Anay Fərəcovam. Bugün proqramımızda izləyəcəksiniz. Gürcüstənin baş naziri istefa verir. Britaniyalı müsəlman ailə Birləşmiş Ştatlara buraxılmayır. ABŞ-ın bəzi ştatlarında kəskin hava şəraiti 6 nəfərin ölümünə səbəb olub. Başnazir İrakli Qaribaşvilinin ani istefasından sonra Gürcüstan yeni başnazir axtarışındadır. O, çərşənbə günü heç bir izahat vermədən 2 ildir tutduğu vəzifəsindən istefa edib. Vəzifələ müvəqqətidir, amma vətən və Allah əbədi. Buna görə də mən bugün Gürcüstanın başnaziri vəzifəsindən istefa etmək qərarına gəldim. İndiki bizim xarici siyasətimiz və ölkəmizin inkişafı təminat altına alınıb. Mən gələcək başnazirə uğurlar arzulayıram. Gürcüstan prezidenti Georgi Margelashvili'nin yeni hökumət yaratmaq məqsədi ilə Gürcüstan Röya Partiyasından yeni namizədin seçilməsini istəmək üçün bir həftəsi var. Gürcüstanın siyasi ekspertləri Qaribaşvili'nin Gürcüstan Röyası Partiyasının gələn il keçirəcək parlament seçkilərindən öncə yenidən popülarlıq əldə etməsi üçün istifaya getdiyini ehtimal edirlər. Britaniya başnaziri David Cameron, Birləşmiş Ştatlara uçmaq istəyən Britaniyalı müsəlmanlara son dəqiqə icazə verilməməsi ilə bağlı işi araşdıracağına söz verib. Başnazir ailənin vəkilinin tələbinə cavab olaraq bu addımı atıb. Ailə dekabrın 15-i Kaliforniyaya səyahət etməyə hazırlaşırdı. Ailə üzvlərində Mahmud Tariq bildirib ki, onların 13 min dollarlıq biletləri bu səbəbdən ləğv olunub. O deyib ki, onlar təyyarəyə müsəlman olduqları üçün buraxılmayıb. ABŞ Gömrük və Sərhədlərin Müdafiəsi Departamentindən Amerikanın səsinə bildirilib ki, insanların ölkəyə buraxılmaması din və inanc amillərinə görə edilmir. Ailəyə vizası səyahət proqramı çərçivəsində Birləşmiş Ştatlara 90 gün səyahət etmək imkanı verilmişdi. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərindəki bir mənzildə yoxlanış keçirərək... Birləşmiş Ştatlardakı kəskin hava şəraiti çərşənbə günü azı 6 nəfərin ölümünə, bir neçə nəfərin isə itkin düşməsinə səbəb olub. Birləşmiş Ştatlardakı kəskin hava şəraiti çərşənbə günü azı 6 nəfərin ölümünə, bir neçə nəfərin isə itkin düşməsinə səbəb olub. Milli Hava Xidmətinin məlumatında tornado və güclü leysan yağışlarının Arkansas, Mississippi, Louisiana və Tennessee ştatlarının ayrı-ayrı hissələrində baş verdiyi deyilir. Amerikanın orta qərb və şərq bölgələrində isə qışın ilk həftəsi mövsümə uyğun olmayan ilıq hava şəraiti hökm sürür. Milad bayramı günü Birləşmiş Ştatların böyük şəhəri New York, paytaxt Washington və Philadelphia'da havanın temperaturu müsbət 22 dərəcə olacaq. Rəsmilər havanın qeyri-normal ılıq keçməsinə El Nino adı ilə tanınan hava şəraitinin səbəb olduğunu deyirlər. Səudiyyə Ərəbistanında xəstəxanada yanğın baş verib. Səudiyyə Ərəbistanında rəsmilər bildirib ki, sübh tezdən xəstəxanada baş vermiş yanğın nəticəsində 25 nəfər həlak olub. Hadisədə 107 nəfər xəsarət alıb. Bugün liman şəhəri Cazanda baş vermiş yanğın hazırda nəzarət altına alınıb. Səudiyyə Ərəbistanının Mülki Müdafiə Agentliyi bildirib ki, yanğın xəstəxananın təcili yardım və doğum şöbəsində başlayıb. Əfqan qüvvələri Həlmət vilayətini əsas rayon mərkəzinə ələ keçirib. Əfqanistan rəsmilərinin bildirdiyinə görə, ölkənin təhlükəsizlik qüvvələri Birləşmiş Ştatların havadan hücumlarının köməyi ilə Talibanın nəzarətində olan Helmand vilayətindəki əsas rayon mərkəzinə ələ keçirib. Vilayət qubernatorunun müavini Məhəmməd Can Rəsuluyar Amerikanın səsinə bildirib ki, Helmanddə təhlükəsizlik qüvvələrinə gələn əlavə dəstəkdən sonra Talibanın azı 45 döyüşçüsü öldürülüb, çox sayda döyüşçüsü isə yaralanıb. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Anay Fərəcov sizinlə xudahafizləşirəm. Siz Amerikanın səsini həmişə olduğu kimi amerikanınsesi.org-də izləməyə davam edin. Sabah eyni vaxtda görüşənədək.